Xoş gördük əziz bitki sevənlər. Bülk müverilişimizin növbəti buraxışındayıq və bugünkü qonağımız opera və balet teatrının solisti, prezident mükafatçısı Urfan Cəfərovdur. Urfan bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm, çox sağ olun dəvətiniz üçün. Şükür, siz necəsiniz? Yaxşı, çox sağ olun. Sağ olun ki, gəlmişsiniz. Çox şad olduq sizi burada görməyə. Gözəl bitkilərin əhatəsində necə olmalı? Necədir bunun hava-havası? Çox gözəl. Mən hətta daxil olandan biraz yəni işimlə bağlı, sənətimlə bağlı çox yorğun oluram. Amma bura mən elə daxil olandan hava məni, belə deyim ki, günümün başlanğıcıdır da və mənə çox gözəl təsirat bağışladı. Nə gözəl, nə gözəl. Biz çəkilişdən öncə də Urfan bəylə danışdıq və bildim ki, evində bitkiləri yoxdur. Amma əminəm ki, bu verilişdən sonra artıq qərara gələcəyiz ki, bitkini evi doldurmaq lazımdır. Görürsünüz, gözəl pozitiv abuhava yaradır. Həm də əlbəttə ki, sağlamlıqdır, evet. İnsana xeyri var. Bilirəm, verilişlərimizi izləmişsiniz, ən azından iki verilişimiz də olsa. Və bilirsiniz ki, biz hər verilişdə bir bitki haqqında ətraflı məlumat veririk izləyicilərimizə. Sonuncu verilişdə bu bitki haqqında bizim sual-cavab rubrikamız var. O haqda danışmışdım, bir 20 saniyə. O qədər suallar gəldi ki, bu bitki haqqında və qərar gəldi ki, bu verilişdə sizinlə bu bitki haqqında müzakirə edək, izləyicilərimizə göstərək ki, bu bitkiyə necə qulluq etmək lazımdır. Ümumiyyətlə, bu bitki haqqında çox ətraflı bir məlumatlandıraq. Bəyənirsiniz bitkinin görünüşünü? Çox maraqlı görünüşü var. Əslində, deyim ki, görməmişəm heç. Belə bir bitki görməmişəm. Bu bitkin əsl adı kraton mammigedir, yəni kraton növündəndir. Kratondan bir neçə növü var ki, hansı ki, ev şəraitində populyardır. Və bu böyüyü çox böyük ağac olur. Biz sadəcə çalışırıq ki, verilişlərimizi balaca formasında çəkiliş edək ki, həm rahatlıqla göstərək, həm də danışaq haqqında. Digər kraton növlərindən, misal, Petra və Ayston növü var ki, hansı ki, ən çox rast gəlinir. Onlardan çox tez-tez rast gəlinirsə, bu bitkidən demək olar ki, çox az bitki mağazasında görə bilərik. Mən özüm bu yaxınlıqda Niderlanddaydım və orada bu bitkini görən kimi həmən götürdüm, özümə gətirdim ki, bizdə artıq bu bitkidən olmalıdır. Qulluğu əslində çox sadədir, amma qulluğundan danışmadan öncə istəyirəm əcəklərimizi giyinək ki, bitkimizin dipçəyini dəyişək və bitki haqqında ətraflı danışaq. Ümumiyyətlə, sizdə evdə bitkilər, bir evdə bitkilərimiz var, mən belə başa düşdüm. Bir evdə bitkilərimiz var, digərində amma yoxdur. Çünki, yenə deyirəm, çox evdə olmamaqla, sənətlə bağlı bitkilər həmişə qulluq tələb eləyir. Mütləq onlar, yəni, diqqət istəyirlər. Ona görə də o evdə... Vaxt problemidir. Vaxt problemidir. Hər kəsdə olan problem. Bir də bağ evimizdə var. Bəli. Bağ evindəki bitkilər necədir? Bağ evindəki bitkilər... Ümumən, onunla deyim, yenə də maraqlanmıram mən. Bizdə, ailəmizdə nənə daha çox maraqlanır bitkilərlə və həm də çox qayğılarını çəkir bitkilərin. Məndə bu bitki, bilirsiniz nə maraq doğurdu, bu bitkinin artması. Mən. Yəni, bu toxum formasında olur, yoxsa kökündən götürülür, necə olur? Adətən bu bitki çilingdən artırılır, qollarından kəsilir və torpağa əkilir ki, yenidən kök versin. Bu kraton bitkisini artırmaq çətindir. Çünki kraton bitkisi digər otaq bitkilərinə baxdıqda bir az kapriz bitkilərdən sayılır, yarpağını tökməyə meyilli bitkilərdən sayılır. Ümumiyyətlə, biz hər zaman eyni söz deyirik ki, bitkimiz nə qədər rəngli, nə qədər gözəldirsə, bir o qədər kaprizi çoxdur. Əgər evində illərlə bitki baxan bir şəxs desə, onun üçün çox sadə, çox rahat olacaq bu bitkiyə qulluq etmək. Amma ilk bitki kimi, əlbəttə ki, məsləhət görməzdim, xəstəliyə meyilli bitkidir biraz və onun da haqqında danışacaq. İlk olaraq onun haqqında məlumat vermək istəyirəm ki, misal, bitki mağazasına getmişsiniz və bu bitkini alırsınız. İlk olaraq nələrə fikir verməliyik? Fikir verməliyik ki, yarpaqları sağlam olsun, rəngləri gözəl olsun və yarpaqları bərk olmalıdır. Əgər görsək ki, solğundur, yumuşaqdır, deməli, bu bitkini çox sulayıblar. Çünki çox sulanmağı sevmir bu bitki. Gördüyümüz kimi halda olsa, artıq bu bitkinin rahatlığını əldə edə bilərik. Və bu bitkilərin çoxu Niderlandda yetişdiyindən öz dipçəkləri balaca olur adətən. Bunlar istehsalat dipçəyi kimi sayılır. Ona görə biz bitki əldə etdikdə, demək olar ki, bütün bitkilərin dipçəyini dəyişməliyik. Alt hissəsində də baxdıqda fikir versək, kökləri çıxır. Bizdən sual versək ki, haradan bir dipçəni dəyişmək lazımdır. Demək olar, bütün bitkilərin alt hissəsindən kökləri çıxır. Bu, bütün bitkilərə aiddir. Bitki mağazadan əldə etdikdə hamısı, demək olar, plastiklərdə olur. Və alt hissəsində baxdıqda biz rahatlıqla görə bilərik ki, dipçəni dəyişmək vaxtıdır. Dipçəni dəyişdikdə isə hər zaman biz qeyd edirik ki, yeni dipçəyə, köhnə dipçəyinin 2 cm daha böyük olmalıdır. Çünki çox böyük dipçəyə kesirdikdə
izleyicilerimiz eminim ki rast gelip, hatta özleri de bu hadisene rastlaşıp ki çok büyüdükçe, yaşlıkta bir bitki böyle sağlam kalır ve aynı ölçüde kalır. Bir yıl, iki yıl keçir, bitkide büyüme olmur. Çünkü dipçeye çok büyüktü diye ancak kökünde inkişaf gelir. Ama dipçeyden çıkarsak görecek ki bütün kök sistemi artık doldurur ama öz ölçüsü kalır. O benim için çok maraqlı məqam oldu ki, çünkü ben düşünürdüm ki dipçeyi ne kadar değiştikçe artık... Ne kadar büyük dipçeyi? Bəli, bəli. Her zaman ben de qonaqlarımıza bu meseleni çekirəm ki, düşünün ki sizin ayaq razmeriniz 40 ama siz alırsınız 45 razmer birdən-birə ve ne kadar diskomfort yaşadır size. Eynən bitkilerde de elədir. Ona göre dipçeyini seçmek çok vacib. Düzgün dipçeyi seçmek bitki için. Səhv dipçeyi seçdikdə bitkimiz tələf ola bilər. Misal, en çok rast gelinen səhvlerden biri de odur ki, dipçeylerin altında deliği olmur son vaxtlarda. Bizi bazı ofislere çağırırlar ki, gəlin baxın bizim bu kadar bitkilerimiz var, hamısı birden məhv olur. Hamısı birden məhv olursa ya sulanmasında problem var, ya da düzgün əkilmir. Baxdıqda görürük ki, altında deliği olmayan dipçeyler əkilir. Ve insanlar üstten suluyor ve üstten suladıkta bilirsiniz, iki gün sonra üst tarafı quruyur. Ama biz bunun alt hissəsini görmürük. Altta su yığılır. Ve su elə bir maddedir ki, fərq etməz, bütün bitkileri tələf edəcəkdir, məhv edəcəkdir. Heç bir bitkinin kökü daima suyun içində qalmalı deyil. Yəni dəliyə görə oradan özünə lazım qədər olan suyu çəkir, qalanı gedir. Bəli. Ona görə mütləq şəkildə dipçəyimizi düzgün seçməliyik. Köhnə dipçəyinin 2 cm daha böyük olmalıdır və altında dəliyə olmalıdır. Biz bunları düzgün etdikdən sonra istəyirsiniz indi başlayaq bitkimizi əkməyə. İlk olaraq keramistimizi əlavə edirik, daşlarımızı ki əkdikdə torpaq buranı bağlamasın. Çünki biz bunsuz əksək torpaq buranı bağlaya bilər və yenə su yığıla bilər. Düşünün ki, dəliksiz dipçək funksiyonluğu olacaq. Yetərlidir, bəsdir. Bəli, bəli. Keramistin üstünə biraz torf əlavə edirik və sonra bitkimizi dipçəyindən çıxardırıq. Əminəm ki, heç vaxt otar bitkisini dipçəyindən çıxartmamışsınız. Heç vaxt. Onda birinci olaraq dipçəyini yüngülcə sıxırıq. Astaca, biraz sıxırıq, bəli, bəli. O, çox da sıxmayın. Əla, bəli, bəli. İndi bitkimizi əyərək dipçəyini yavaş-yavaş çıxardım. Alt hissəsində kökləri çıxıb deyə, əla. Süper. İndi baxın, izləyicilərimizi də göstərək. Bitkimizin kök sistemini göstərək. Necə dipçəyini dəyişməyə hazırdır bitkimiz, necə doldurub. Kalatea krakata çiçək açan bitkilərdən sayılır, amma özəlliyi odur ki, çiçəyin tökdükdən sonra belə gözəlliyini itirmir. Çünki yarpaqları iki rəngdədir. Alt hissəsinin rəngi fərqli olur, üst isə tam fərqli olur, digər kalateyalar kimi. Qulluğuna gəldikdə isə ev şəraitində çox sadədir. Əsas 20-23 dərəcə hərarətdə olmalıdır və torpağı quruduqca sulamalıyıq. Bu torpaqdakı olan ağ nəsə... Bu torpaqda olan ağ maddə bu perilitdir. Perilit də onun üçün lazımdır ki, həm bunu yumşaq saxlayır və rahat hava keçirdə bilir ki, bitkimiz rahat nəfəs alsın. Həm də sulayanda suyu rahat bırakır. Amma yəni bitkiyə onun heç bir adiyyatı yoxdur da, onun nəsə inkişafı ilə bağlı. Xeyr, xeyr, sadəcə bitkinin olduğu yeri çox yumşaq etdiyi üçün bitkimizin kök sistemi rahatlıqla inkişaf edir. Və bu bitki üçün çox vacibdir ki, kök sistemi nə qədər sağlam olsa, bitkimiz yeni yarpaqlar verəcək, tez boyatacaq və şux görsənəcək. Ona görə perilit olması daha yaxşıdır. Amma bəzi bitki mağazalarında torf perilitsizdir, perilit ayrıca satılır. Onu alıb qarışdırmaq da olar. Əsas odur ki, torf olsun, çöldəki torpaq olmasın. Çünki çöldəki torpaq olduqda sıx olur və bitkimiz demək olar inkişaf edə bilmir, tələf olur. Yəni bu bitkilər qrupunun hamısında yox, yarısı torpaqda, yarısı bu formada torfda yetişir. Otaq bitkiləri, ümumiyyətlə, dünyada ən çox otaq bitkiləri yetişdirən ölkə Niderlanddır, çöl bitkiləri isə İtaliyadır. Hamısı demək olar torfda yetişdirir dipçəklərdə. Çünki həm ölçüsü, ağırlığı yüngül olur dipçədə yetişdiriləndə ki, onu daşınması rahat olsun. Həm də bitkinin kök sistemi torfda daha rahat inkişaf edir. Çünki yumşaqdır, rahatdır. Amma həyətimizi əkdikdə isə torfla əkməyə məsləhət görmürəm, həyətə çölə əkdikdə. Çünki külək olduqda torf yumşaq maddədir, ağac yeyilənəcəkdir və kök sistemi boşalacaq. Amma otaq bitkilərini hamısı torfda əkilməlidir, bir mənalı olaraq. Yəsən, biraz qarışdı, yəsə? Yox,
Aydın oldu. Aydın oldu. Yani o tabi bitkileri, evimizde sakladığımız bitkiler hamısı toşta kilimlerdir. Yani bugünden sonra ben artık bitkilerle maraqlanacağım. Ve evimizde yakin ki bitkilere daha çok önem verilecektir. Yaxşı olardı. Bitkimizi yeni dibçeyine bastıraq. Bu bitkini elde ettikten sonra en vacib evde iki nüans var. Hansı ki bir sulanması, bir de düzgün yer seçilmesi. Bunları düzgün ettikçe bizim bitkimiz her zaman sağlam ve düzgün inkişaf edecektir. Bitkimiz ışıqlı yeri sevir, ama birbaşa güneş şüasından korumalıyıq. Çünkü yay aylarında birbaşa güneş şüasından temasta olsa, yapağının yanma izleri gelecek. Siz fikir verirseniz, ofislere gidende veya görüşlere gidende otak bitkilerine çoxsun yarpaqlarında yanma izleri var. O əsasən, ben fikir vermişim. Bəli, əsas səbəblərindən biri birbaşa güneş şüasıdır. Əsasən yay aylarında. Yay aylarında 2-3 gün yarpağını yandırır. Ona göre biz güneş şüasını korumalıyıq, ama hal-hazırda olduğumuz mekan kimi ışıqlı yerde saxlamalıyıq. Yani pencere karşısında olsa zaten ora güneş şüası düşür de güneş şüası düşür. Güneş şüası düşür, ama eğer hemen pencere güneş şüası səhər veya akşam düşürse o problem değil. Çünkü səhər ve akşam... Biri de var ki gün ərzində... Bəli, günün ortası, saat 12'den 4'den. Bütün gün. Bəli, onu da yandıracaqdır. Bu bitkinin yarpaqlarını yandıracaq. Biz ona göre bitkimizi yerleştiririk ışıqlı yerde, ama birbaşa güneş şüasından koruyuruq. Sonra bitkimizden uzaq olmalı istilik sistemleri. Hal-hazırda qış aylarında da herkesin evinde istilik sistemleri qoşulub. İstilik sistemleri olsa yine yarpaqlarında problem olacak, hava çok quru olacak. Quru olduğundan da yarpaqlarında quruma gedəcək. Bu bitki rütübəti sevir. Haradasa olduğu məkanda 50-60% rütübət olmalıdır. Ama... Yani bunların xüsusi bir yani temperaturda, xüsusi bir dərəcədə bəli, əlbəttə, otaq temperaturunda. Otaq temperaturunda. Komfort zonası 18-23'dür. 20-24'dür belə. Qış aylarında 14 dərəcəyə qədər qala bilir. 14 dərəcədən aşağı olduqda yarpaqların tökür və tələf olmağa doğru gedir. Yay aylarında isə 26 dərəcədən yuxarı olması məsləhət deyil. 26 dərəcədən yuxarı olduqda torpağı tez quruyacaqdır və susuzluğa çox davamlı bitki deyil. Ona görə əvvəldə qeyd etdiyim kimi bu bitki digər bitkilərdən biraz həssasdır. Bəzi bitkilər var ki, yarpaqları çox böyükdür. Hansı ki siz onları bir həftə geç sulaya bilərsiniz. Və ya birbaşa güneş şüası dəysə, çox da yanma izləri əmələ gəlməyəcək. Amma bu bitki elə deyil. Bu bitki biraz həssasdır. Bitkimizi artıq düzgün yerləşdirdikdən sonra və hərarətini bildikdən sonra əsas məsələ sulanmasıdır. Misal siz bitkilər, sizə necə sulanır bitki? Hardan bilmiyorlar ki, bitkini nə vaxt sulamaq lazımdır? Vallahi yəqin ki, üzərindəki torpağın quruluğundan bilmiyorlar. Ondan da bilmiyorlar, ama üzərindəki torpaq her zaman alladır. Çünkü üzərindəki torpaq birbaşa hava ilə təmasda olduğunu en tez üzərindəki torpaq quruyur. Ona göre biz her zaman deyirik ki, bitkilərinizi çalışın barmağla, əlinizlə yoxlayın 2-3 cm dərin toxunaraq ki, baxın, tam quruyub yoxsa yox. Ve orada xüsusi yani ölçmə nəsə bir aparatı var mı? Cihazlar var aslında. Cihazlar var, bəli. Ama orada o kadar da belə ciddi məsələ yoxdur və çətin bir şey yoxdur. Adi taxtayla, çubuqla, biz çubuqla salıb çıxarda bilərik ki, baxa bilərik ki, nəmdir yoxsa yox. Ondan da bilmək olur. Və bunu 1-2 dəfə etdikdən sonra, Urfan Bey, biz siz artık bunun tempini tutursunuz. Ve anlayırsınız, bilirsiniz ki bitki ne vaxt suyu isteyecek. Bitkimizi de suladıqda, misal, sizce bir bitkiye ne kadar su vermeye lazımdır? Hardan bilmiyorlar ki ne kadar suya ihtiyacı var? Belki onun yarpaqlarından. Esas odur ki, yarpaqları elbette gösterir, ama onun ölçü vahidinde ne kadar su vermeye lazımdır? Onun dipçeyinden aslıdır, elbette ki. Ama en yaxşı yolu nedir? Bitkimizin dipçeyi ne boyda olur olsun, misal, sizə bir bu boyda dipçək bitki hediye edirlər və deyirlər ki, bunu evdə sulayın. Birinci sual yanır ki, nə qədər su verməliyim? Suyun həcmi. Ən yaxşı üsul odur ki, effektli. Bitkimizi yavaş-yavaş sulayırıq və gözləyirik ki, alt hissəsindən su çıxsın. Və əgər alt hissəsindən su çıxmağa başlasa, suyu saxlayırıq. Deməli, hər tərəfə yetərincə su gedib, qəbul edəcəyi qədər də suyu özünü çəkib. Ondan sonra alt boş qabındakı suyu təmizləyirik və təzədən öz yerinə qoyuruq. Ne düşünürsünüz ki, bir bitkiye bakmak ne kadar vaxt alır? Vaxt alır, ama bitki hayatı da, ümumiyyətlə, yaşıllıq hayatı ona göre de vacibdir. Onlar da Allah'ın bəxş etdiyi bir bizim kainatımıza doğrudan bizim için vacib olan nimətdir. Ona göre de biz de qorumalıyıq, borcumuzdur. Evet, evet. Bitkimizi de düzgün suladıqdan sonra qalır rütubəti, hansı ki məsləhət görərdim ki, herkese ki, hafta bir dəfə uzaqdan su püskürtsünlər bitkilərin üstünə ki, rütübət yaransın. Uzaqdan bir dəfə püskürtməyimiz yetərlidir. Və həvəs varsa yarpaqlarını silmək,
Çətin ki ona həvəs var, çünki bu bitki böyüyəndə həddindən artıq çox yarpaq olur. Bir də bitkilərin canlı olmağından biz danışdıqda mənə çox maraqlı gəldi, diqqətimi çəkdi o bitki orada bəli, olan. Bu bitkinin adı Dianeradır. Və bu bitki həşəratlarla qidalanır. Həşəratlarla qidalanan bitkilərdən biridir. Çox maraqlı bitkidir. Həm bitkinin canlılığına olan bir sübut. Bəli. Həşəratlarla qidalanır, amma əlbəttə ki, evlərimizdə həşərat olmadığından gübrə ilə bəsləmək olar. Qulluğu biraz kaprizli bitkilərdən sayılır. Çürüməyə meyillidir, amma suyu da sevir. Bunlarda böyümə olur? Əlbəttə ki, böyüyür, biraz gec böyüyür, amma böyümə olur. Və əsas məqam bilirsiniz nədir? Bu bitki toxunanda bağlanır və həşəratı orada saxlayır. Orada öz mayəsindən həşəratı, necə deyirlər, əridir və lazım olduğunu özünə çəkir. Amma bilirsiniz də, bu bitkiyə toxunduqda buralara bağlanır. Və insanlar nə edir? Bu bitkini əldə etdikdən sonra oyuncaq kimi başlayırlar bu bitkini oynamağa. Hər zaman evdə toxunurlar tez-tez ki, bu bağlansın. Əlbəttə ki, bu bitki də bağlandıqda enerji işlədir və enerjisi bitir. Hər gün bunu bir neçə dəfə etdikdə bitkimizin enerjisi bitdikdən bitkimiz tələf olmağa doğru gedir. Ona görə məsləhət deyil ki, bitkimizə toxunaq ki, baxaq, necə deyərlər, işləyir, işləmir, yaşayır, yaşamır, amma heç zaman məsləhət görmürəm. Hətta bizim mağazada insanlar gəlir, hamısına bir-bir toxunur. Mən hər zaman eşitmişəm ki, bitkilərdə küsmək deyilən bir yəni anlayış var da, doğrudan yəni küsürlər, onlara diqqət göstərməyəndə, baxmayanda ya solur, ya bilmirəm. Yəni bu doğrudurmu doğrudan da? Elmi cəhətdən sübut olunmuyor. Mən də əslində buna inanmıram. Çünki bitkiyə düzgün qulluq etdikdə, bitki hər zaman sağlam olur və tez də böyüyür, gözəl də görsənir. Amma insanlar var ki, buna inanır və əminəm ki, hansı insanlar ki, buna inanır, onda da elə də işləyir bu bitkilər. Bir də bəzi inancılar eşitmişəm ki, bitkinin düşər düşməzi olur evə. Elmi cəhətdən bu sübut olunmuyor. Mən özüm də misal buna inanmıram. Bitkiyə nə qədər düzgün qulluq etsək, vaxtı-vaxtında baxsaq, bitkimiz o qədər sağlam olacaqdır. Amma əminəm ki, kim inanırsa buna, öz evində də həmin hadisələr baş verir. İnsan bir şeyə ürəkdən inananda o da olur. Mən misal inanmıram və belə hadisələr də başıma düzdür, gəlməyib. Deyə də bilmərəm ki, yoxdur. Çünki sübut da olunmayıb ki, elə bir şey yoxdur. Bu, yaxşı, bəs bu bitkilərin böyümə prosesini, yəni nə qədər böyüyürlər? Yəni, böyüklüyü nə qədər olur? Həmin bu bitkilər. Bəli. Bu bitkilər üstə doğru yox, yana doğru gedir və çox böyüyürlər. Yəni böyüyəndə adama toxunmurlar ki, əsas odur. Xeyr, adama toxunmurlar, amma əlinizlə toxunsaz, buralara bağlanır. Və əgər izləyicilərimizə də maraqlı olsa, şərh bölməsində suallar çox yazılır. Gələn verilişdə biz Dianer haqqında danışarıq, daha ətraflı məlumat verərik. Əminəm ki, siz də gələn verilişimizə baxarsınız. İnşallah. Çünki bu bitki həqiqətən də çox maraqlı bitkidir, çox qeyri-adi bitkidir və bitki sevənlərə məsləhət görərəm. Çünki bu bitki kratondan da kaprizli bitkidir. Biz özümüz bu bitkiyə çətinliklə qulluq edirik, baxırıq. Və hətta o deyəsən çiçək açır. Bəli, bəli, çiçək də açır. Çiçək açır, amma çiçəyini kəsmək daha məsləhətdir. Amma demək olar, bu bitki haqqında çox məlumat verdi. Gələn verilişə çox informasiya qalmayacaq. Urfan bəy, çox sağ olun ki, gəldiniz. Təşəkkür edirəm dəvətiniz üçün və doğrudan da mənə gözəl bir gün başlanğıcı təqdim etdiniz və təşəkkür edirəm kanaladakı dəvət edildim və belə bir gözəl bir ab-hava ilə tanış oldum. Çox sağ olun. Əgər evinizə çiçəyi qoxulu otaq bitkisi axtarırsınızsa, onda mən sizə Stefanatis bitkisini məsləhət görərdim. Çünki bu bitki ildə 2 dəfə çiçək açır və çiçəklərin inanılmaz dərəcədə gözəl qoxusu olur. Qulluğu isə çox sadədir. Evimizin ən işıqlı yerində saxlayırıq və torpağı quruduqca suluyuruq. Ayda 2 dəfə gübrə versək, bitkimiz daha da sağlam və gözəl olacaqdır. Əziz bitki sevənlər, bugün biz kraton bitkisi haqqında danışdıq və çalışdım ətraflı məlumatlar verim. Əgər əlavə suallarınız varsa, şərh bölməsinə yazın, mütləq cavablandıracağım. Unutmayın ki, bitki həyatdır. Sağ olun.